çıxarda bilər. Mehdi doktor, ağız boşluğundan danışmışkən, əsas dodaq da belə deyə də ağız boşluğu orqanlarına daxil eləsək, bəs orada hansı yaralar və yaxud da ki, hansı bir problemlər yarana bilər dodaq bölgəsində? Bəli, dodaq çox önəmli bir bölgədir. Çünki o dodaq nahiyəsi dəri ilə ağız boşluğunun seyirli kişəsi arasında yerləşən bir xüsusi epitel ilə təbəqəsini örtülmüş bir sahədir. Bəzi xəstəliklər var ki, ağız boşluğunun davamı olaraq dodağa çıxa bilir. Bəzi zaman ki, dəridən, deməli, dəri xəstəliyin davamı olaraq dodağa çıxır. Bəzi zaman ki, sadəcə dodaqda, dodağa məhdud bir dəri problemləri şəklində özünü göstərir. Bu baxımdan, məsələn, ən sıx görülən problemlərdən dodağın qırağında angulyar xeylit dediyimiz, dodağın kənarında çıxan müxtəlif ağrılı çat şəklində və yaxud qabıqlı, ağrılı yaralardır ki, təbii ki, bunun da səbəbləri çoxdur, mütləq araşdırılmalıdır və müvafiq müalicələr verilməlidir. Eyni zamanda dodağın üzərində qabıqlı, qızartılı, göynəmə və yaxud qaşıntı verə biləcək deməli, dəri xəstəlikləri vardır ki, bunlardan bəziləri prekanserozdur, yəni sklamoz hüceyrəli xərçəngin, yəni dəri xərçənginin öncüsüdür. Yəni vaxtında müalicə olunmalıdır ki, dəri xərçənginə çevrilməsin. Əgər dəri xərçənginə çevrilərsə, bəzən dodağın tamamı belə götürülmə ehtimalı vardır. Ona görə qabıqlı, yanma verən, göynəmə hissi verən, bəzən qaşıntı verən o problemlər varsa mütləq dermatovenerolog tərəfindən baxılmalıdır. Mənşəyi, yəni prekanserozdurmu yoxsa deyilmi? Çünki qabıqlanmaya səbəb ola biləcək bir sürü dəri deməli problemləri vardır ki, onu mütləq təyin eləmək lazımdır. Təbii ki, ağız dodaq üzərində müxtəlif törəmələr də ola bilər. Məsələn, qəhvə rəngli çillənmələr ola bilər. Bunların bəziləri xoşxəstəli olsa da, bəziləri melanomun ilkin əlaməti şəklində özünü göstərə bilər. Yəni, ağız boşluğunun seyirli qişasında təbii ki, sadəcə sklamoz hüceyrəli karsinom deyil, eyni zamanda melanom da çox sıx görülür. Melanom dərinin ən bəd xəstəli törəməsidir melanom. O sadəcə dəri deyil, ağız boşluğunda özünü göstərə bilər və bu formada dodağa da sıçramış ola bilər. Və təbii ki, sindromlar var, müxtəlif sindromlar ki, genetik irsi xəstəliklər özünü dodaqda ləkələr şəklində, müxtəlif törəmələr şəklində göstərə bilər. Onu, bu baxımdan dodaqda meydana gələn dəyişmələri, yəni mütləq kontrol etmək lazım, onun diaqnostikası aparılmalıdır.